Bura Nizami rayonu Məmmədəli Şərifli küçəsinin 2524-cü məhəlləsidir. Məhəllədə binaların qarşısındakı ağaclar bir neçə dəfə məhv edilib. Arxamda gördüyünüz hasarın arxasındakı ağaclar kəsilmək üzrədir. Burada yaşayan sakinlər ağacların kəsilməsindən narazıdır. Qeyd eləyək ki, vərəm xəstələrinin olduğu Ağciyər İnstitutu da bu ərazidə yerləşir. Ekologiya və Təbii Sərvətlər Nazirinin əməkdaşları da hadisə yerində, yəni ağacların kəsildiyi bu məkanda olub. Nazirlikdən verilən məlumat əsasən deyə bilərik ki, hazırda məsələ ilə bağlı araşdırmalar davam edir. Dünən axşam saatlarında Nizami rayonu Şərifli küçəsi 2524 ünvanında ağacların qanunsuz kəsilməsi ilə bağlı məlumat daxil olmuşdur. Dərhal Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin 11 saylı regional idarəsinin əməkdaşları həmin əraziyə yollanılmış və ağac kəsilməsi faktı aşkar edilmiş və hətta hadisə yerindən bir neçə ağacın kəsilməsində istifadə edilən motorlu alətlər götürülmüşdür. Hal-hazırda araşdırma davam edir. Ərazinin sahibinin müəyyənləşməsi, çünki həmin ərazi eyni zamanda hasarlı ərazidir, qismən hasarlanmış ərazidir. Bu səbəbdən ərazinin mənsubiyyətinin öyrənilməsi ilə bağlı sorğular olunmuşdur və yaxın günlərdə müvafiq cavablar alındıqdan sonra araşdırma davam etdiriləcək və nəticəsi barədə ictimaiyyətə məlumat veriləcəkdir. Ərazidəki ağacların kəsilməsi sakinləri ciddi şəkildə narahat eləyir. Onlar yaşadıkları yerdə oksigen mənbəyi olan ağacların kəsilməsinə etiraz etsələr də narazılıqlarını bildirməkdən çəkindilər.